Belə, əqrəblər, uğurlar sizin tərəfinizdə olacaq. Sizi biznesdə ciddi uğurlar gözləyir. Yeni gəlir mənbələri tapa biləcəksiniz. Maliyyə rifahı sizi özünüzə inam bəxş eləyəcək. Bu problemlərini unudaraq başqa işlərlə məşğul olmaqda sərbəst olacaqsınız. Çətin vəzifələrdən qorxmayın. Böyük dəyişikliklər astanasındasınız. Hər şey çox yaxşı olacaq. Oğlaq, ətrafınızdakı hər kəs sizin istedadlarınızın heyranı qalacaq. Bütün bacarıqlarınızı nümayiş etdirməkdən çəkinməyin. Qətiyyət göstərin və nə qədər çalışqan olduğunuzu göstərin. Bu, müdirlərinizi heyran eləyəcək. Oktyabrın sonunda yeni vəzifə əldə eləyəcəksiniz. Üstəlik, rəhbərliyi sizə çox maraqlı bir iş həvalə eləyəcək. Sıfırdan möhtəşəm bir layihəyə başlamaq şansınız var. Yeni iş sizə öz gücünüzə inam verəcək. Balıq, oktyabrın sonu sizi xoş təcrübələndirəcək, siz düzgün qərarlar verəcək və uğur qazana biləcəksiniz. Ürəyinizin dediyi kimi edin, siz mütləq səhv edə bilməzsiniz. Bir yerdə dayanmayın, həyatınızın işinizi axtarmağa başlayın, bəyəndiyinizi mütləq tapa biləcəksiniz. Həyatınız dəyişəcək ancaq yaxşılığa doğru.